Neftçilər metrosuna yaxın Start İdman kompleksinin yanında yeni tikilmiş 14 mərtəbəli binanın 4-cü mərtəbəsində bir mənzilimiz satışa çıxdı. Ümumi sahə 87 kvadrat, 2 otaqdan 3 otağa düzəlmədir. Hal-hazırda mənzilin qonaq otağındayıq. Qonaq otağının ölçüsü normaldır. Təmirdən sonra yaşayış olmayıb mənzildə, pərdə lüstr asılıb, TV stand yığılıb. Döşəməsi bambuq parketdir. Mənzilin giriş qapısı. Giriş qapısından sağ tərəfdə qardırob yığmaq üçün yeri var. Sol tərəfdə güzgülü açarlıq yığılıb. Sanitar qovşaq ayrıdır. Bura hamamı, bütün aksesuarları yığılıb. Bura mənzilin sanitar qovşağı. Döşəməsi qranit mərmər istipoldur. Mənzilin əsas yataq otağı. Əsas yataq otağının ölçüsü də genişdir. Dizayna uyğun olaraq pərdələr asılıb. Qarşısında özünə məxsus eyvanı var. Ümumilikdə mənzilin iki eyvanı var. Bura mənzilin mətbəxi. Mətbəx mebeli tam yığılıb, pərdə lüstr asılıb, mebelin aksesuarları da quraşdırılıb hazır vəziyyətdədir. Mətbəxin qarşısında da eyvan var. Bu eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb. Görüntüsü məscid istiqamətindədir. Bura mənzilin düzəlmə yataq otağıdır. Uşaqlar üçün nəzərdə tutulub. Rahatçılıqla iki uşağın ya iki nəfərin mebellərini yerləşdirmək olar. Əziz izləyicilər, gördüyünüz bu mənzilin sənədi müqavilə, qiyməti 218 min manatdır. Real alıcıya yerində endirim olacaq. Kimin əlavə sualı olsa buyurub zəng edə bilər. Sağ olun.